Bu sizə yaraşmaz, nə də sizin vəzifənizə yaraşmaz. Mən çox şey bilirəm, çox şey də danışardım, amma özümə, öz tərbiyəmə, əxlaqıma və 64 yaşım var, hər kəs də məni çox gözəl danışır. Məni siz nümunə çəkməməlisiniz. Axırıncı dəfə sizə bildirirəm. Əgər mən Məlahət xanımın heysiyyatına toxunan hansısa bir ifadə işlədimsəmşə, hansısa bir ifadə işlədimsəmşə, İşlətmirsəm demirəm. Sağ-sə. Sağ-sə. Mən ondan üzr istəyirəm. Amma oldu mu belə bir şey? Dədə, kişinin sözü bir ola. Bugün Azərbaycan parlamentində ən çox söylən 3 deputat var. Hadı Rəcəblidir, mənəm, bir də Fazil Mustafadır. Bizim fikirlərimizi kontekstdən çıxardılar həmən o saxta profil filanlar. Mənim atamın yoluna 932 adam söymüşdü önləri bir saatdə. Ki, güya mən demişəm ki, maaşlar artırılmalıdır. Mən belə bir söz deməmişəm və Vahid müəllim də deməyir. Bir xata da çıxıb əlimdən. Sən yazmağına sinəmdəki hərif pozulmayacaq axı. Birdən sənin raportuna görə qovarlar məni məktəbdən, qalaram küçələrdə. Çevir məni balalarının başına. Nəsib müəllim, bir qələt deyiləmişəm. Üzüm ayağının altında, salxımı ilə. Həmin o uşaqları öyrədib əlinə molotov kotleti, kokteyli verən. Əksinə təsir göstərir. Ona görə də, əgər deməli 15 il sonraki 15%-dan artıq olarsa, Fantamas. Kim senin kişi bas? Ali. Büdcənin deməli kəsiri dövlət büdcəsinin borc alması onda büdcə kəsiri. Onda deməli əşi o qədər qəliz danışırsan ki, bilmək olmur ki, nə deyirsən. Mən özüm Tarix Nadir kitabını yarısına qədər oxumuşam, amma sənin dediyini anlamıram. Bu bilsavadlar hardan başa düşür? Biz indi Avropalıların həddən artıq çox qayğısına qalıb, onlar vergi dərəcələrini qaytarsın deyə belə bir düşüncədə bulunmalı deyilik. Qulaq as, əsəbi reaksiya verirəm, danışdı, kəs, otur. Mən demişdim, imkan verməyəcəm danışmağa, səsini kəsmədim. Sən temadan danışdın, gündəlikdən danışın. Hər dəfə bir şey çıxardırsan, bəs deyil. Sən nərəl sözüysən? Qulas, qabiliyyəti, özü qabiliyyət tapar. Uşaqlar, külür indi Makedonla namıyı vuruşacaqlar. Vuruşacaqlar, dala durun. Danışdın, səni də başa saldıq. Danışdın, səni də başa saldıq. Başa düşmüşsən öz şimdi. Qulaq as, sən özü həddi çıxırsan, özü aparmağı doğrudan bacarmışsan. Sən qulaq astın, mən də sözümü dedim, yerindən də danışma. Heç yazmağı da qoymayacağım sənə. Elə. Sən özü aparmaq qabiliyyəti yoxdur. Sən qabiliyyəti gördüm mən. Çox belə səviyyəsiz. Belələrinə nə ad vermək olar? Qrabitel, tüfeyli. Deməli, bu Einstein atom silahını ixtira eləyəndən sonra köçdü Amerikada, o Amerikada yaşayırdı. Hamı görəndə dedilər ki, bu Einstein-di, Einstein atom silahını. Biraz keçdi, yenə gəldi, bu dedilər ki, bu Einstein-di, Einstein-di. Bir detalların xırdanımı axırda eyni istəyim budur. Milyonluq Azərbaycan xalqı İranda büdcəyə öz vergi ödəyir. İran büdcəsini doldurur. İran dövləti isə həmin Azərbaycan xalqının haqqını Hizbullaha verərək, Hizbullah vasitəsilə ermənilərə, Yerevana, Dağlıq Qarabağa ötürür. O cür ki, mən bilirəm, çox xəyir əl açıq, yalancının dədəsinə lanət. Nə qədər ki, icra hakimiyyətləri, bu faktura, nə qədər ki, icra hakimiyyətləri bələdiyyələrə nəzarət edirlər,
o belediyeler yalanlandır. Bu dağı misalsın bizim elə Sabunçu rayonunda. Belediyelerin hamısı seçilib, kim olacağı indiden bilinir. Bu cemaati de deyirlər, gəlin, ses verin. Yani bunu mənim cürətim çatır deyim. Mən bunu bütün deputatlar bilirlər.